Yaşamaq gözəldir. Medex Hospital, Lor Hospital, Suraxanı Tibbi Bərpa Mərkəzinin əsas sponsorluğu ilə izləyirsiniz. Yaşamaq gözəldir də bu dəfə də çox vacib mövzular aydınlığa gətirəcəyik. Valideynlər, diqqət ekrana. Övladlarınızda ola biləcək bu xəstəlik öz əlamətləri ilə sizi yanılda bilər. Hansı xəstəlikdən söhbət gedir? Canlı yayımda bunu araşdıracağıq. Günorta saat 2 tamamda Yaşamaq gözəldir, mütləq izləyin.